Sabahınız xeyir. Levangardiya qəzetinin, Barcelona'dan olan qəzetə müxbiri. İlk olarak Cənab Üzün, sizə təşəkkür edirəm ki, bugün bizə şərait yaradıldı ki, biz ötən ilin dekabr ayında Ağdam'da olduq. Burada da xüsusilə sizin dil qabiliyyətinizi qeyd etmək istərdim. Bizdə İspanyada siyasətçilər bunu edə bilmir. Və təşəkkür edirəm mənim müxtəlif xarici dil bilgilərimə dair komplimentinizə görə. Mən xarici dilləri öyrənmişəm və hər zaman bunu daha tez-tez istifadə etməyi mənə xoşdur.